Salam hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının canlı efirində əsas məsələ talk show'suna baxırsınız. Gündəmimiz yenə də zəngindir. Bugün proqramımızda Cənubi Qafqazda sülh prosesini müzakirə edəcəyik. Eyni zamanda bilirik ki, bugün müzəffər liderimiz Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodini qəbul edib, orada da sülh mesajlarının çatdırılması istiqamətində fikir mübadiləsi aparılıb. Biz bilirik ki, Ermənistan yenə də öz ampulasında davam edir. Paşinyanın Parisə, eyni zamanda Ermənistanın təhlükəsizlik katibinin Birləşmiş Ştatlara səfəri var. Bu səfərin arxasında hansı məqsədlər dayanır sualına cavab tapmağa çalışacaq və ən başlıcası sabah bilirik 27 sentyabr əziz şəhidlərimizin anım günüdür. Məhz həmin gün 2020-ci il tarixində Ermənistan ordusu növbəti dəfə 20 miqyaslı təxribata əl atdı və davam edən 44 günlük müharibə nəticəsində layiqli cavabını aldı. Kapitulyasiyaya uğradıldı. Azərbaycanın müzəffər ordusu tərəfindən bu məsələdə əlbəttə ki, ilk növbədə diqqətimizdə olacaq. Digər mühüm məqamlar da var. Beynəlxalq mövzulara da çalışacaq ki, proqramımızda diqqət yetirək. Özəlliklə də İsrail-Türkiyə münasibətlərinin normallaşması və Avropanın qaz təhlükəsizliyi məsələsində bunun yeri məsələsini də diqqətdə saxlamağa çalışacaq. Təbii ki, qonaqlarımızın iştirakı ilə. Beləliklə, qonaqlarımız. Azərbaycan parlamentinin deputatı Razin Rullayev. Razi bəy, xoş gəlmişsiniz verilişimizə. Həmkarımız Yeni Müsavat Media qrupunun rəhbəri Rauf Arifoğlu. Sizə salamlayırıq, Rauf bəy. Xoş gəlmişsiniz. Amid Əliyev, politoloq. Onu da verilişimizə təkrar görmək çox xoşdur. Xoş gördük sizi, Amid bəy. Və nəhayət, Cavid Osmanov, parlamentimizin deputatı. Onu da proqramımızda görmək çox xoşdur. Eyni zamanda qardaş ölkəmizdən də bağlantımız olacaq. Bizimlə bağlantıda Yücel Karauz, paşamız. Onu da salamlamaq istəyirəm. Yəqin o da bağlantıdadır. Yücel bəy, xoş gəlmişsiniz proqramımıza. Çox təşəkkür edirəm. İyi yayınlar diliyorum. Qonaqlara da ən dərin sayğılarımı sunuyorum. Təşəkkürlər. Sizə də maraqlı sorularımız olacaq. Çünki Türkiyəmizin gündəmi elə bizim gündəmimiz deməkdir. Onunla bağlı da mühüm olaylar baş verməkdədir. Yəqin ki, bəkləyərsiniz. Təşəkkürlər. Cavid bəy, sizinlə başlayaq proqramımıza. Əlbəttə, bugünlər biz, əziz şəhidlərimiz, əslində elə bu 2 il müddətində, 28 il, 30 il müddətində hər zaman anmışıq. Amma 2-ci Qarabağ müharibəsinin şəhidlərini bugün yenə də təkrar anırıq. Onların ruhu qarşısında, bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Həmin gün, sentyabrın 27-sində, yəni sabahçı tarixdə Ermənistan ordusu növbəti təxribatı əl atmışdı və layiqli cavabını almışdı. Vətən müharibəsinin nəticələri bölgədə nəyi dəyişdi? Hansı perspektivləri vəd etdi və o perspektivlər necə həyata keçirildi? Ümumiyyətlə, ən son hadisələri və gedən regional prosesləri bizim üçün necə təhlil edərsiniz? Özəlliklə də Ceyhun Bayramovun, Azərbaycan Xarici Siyasi İdarəsinin rəhbərinin, bilirik ki, BMT Baş Asambleyasında çıxışı olmuşdu, mesajlar verilmişdi. Buyurun, söz sizədir. Təşəkkür edirəm. Mən də hər kəs salamlayıram və ilk növbədə əziz və müqəddəs şəhidlərimizin əziz xatirəsi qarşısında hər birimiz baş əyirik. Bəli, sentyabr ayının 27-sində təkcə erməni silahlı birləşmələri deyil, onlara havadarlıq elən qüvvələrin də, o cümlədən də qeyri-qanuni yollarla bu ərazilərə gətirilmiş terrorçularla birgə Azərbaycana qarşı növbəti dəfə geniş miqyaslı 2020-ci il tarixdə təxribata başladılar. Prezident Cənab İlham Əliyevin, Müzəffər Ali Başkomandanımızın rəhbəri ilə Müzəffər Azərbaycan ordusu sentyabr ayının 27-sindən başlayaraq qəhrəman və igid əskər və zabitlərimizin bir addım belə geri çəkilmədən 44 gün ərzində zəfər yürüşünə başladılar və bu zəfər yürüşünün də zəfər əməliyyatının da adı dəmir yumruq oldu. Hansı ki, bütün dünya azərbaycanlılarının birliyini, həmrəliyini nümayiş elətdirdi. Azərbaycan Müzəffər Ali Başkomandanımızın ətrafında, silahlı qüvvələrimizin ətrafında və Ermənistanın 30 illik işğalına 44 gün ərzində son qoyuldu. Və noyabr ayın 10-da Ermənistan yalvararaq, diz çökərək kapitulyasiya aktına imza atmağa məcbur oldu. Mən bir daha bunu xüsusi qeyd edirəm ki, onlar kapitulyasiya aktına imza atmağa məcbur oldu. Çünki Ermənistanın 30 illik işğalçılıq siyasəti onu göstərir ki, Ermənistan Azərbaycana qarşı işğalçılıq siyasətini davam etdirəcək. Hətta vətən müharibəsindən əvvəl, bir neçə ay əvvəl, Ermənistanın o vaxtki müdafiə naziri tərəfindən, Tonoyan tərəfindən də Amerika Birləşmiş Ştatlarında erməni lobbisi ilə görüşündə
qeyd etmişdir ki, Azərbaycanla yeni ərazilər uğrunda yeni müharibəyə hazırlaşırıq. Və bunun anonsu artıq Tovuz istiqamətində baş verən hadisələrlə özünü sübuta yetirdi. Daha sonra da 27 sentyabr tarixində. Əlbəttə ki, biz 27 sentyabrı Prezident Cənab İlham Əliyevin 2 dekabr 2020-ci il tarixdə imzalamış sərəncama uyğun olaraq bundan sonraki Azərbaycan tarixinin hər ilində anım günü kimi qeyd edəcəyik. Və eyni zamanda da biz bu günü bir qurur günü kimi də qeyd edirik ki, çünki bizim zəfər yürüşümüz məhz sentyabr ayının 27-sində başlandı. Azərbaycan Prezidentinin sərəncamları ilə əziz şəhidlərimizin xatirəsinin əbədiləşdirilməsi, onlara uca tutulmasıyla bağlı Bakının ən gözəl yerlərində möhtəşəm Zəfər Muzeyinin tikintisi, memorial kompleksinin tikintisi, möhtəşəm bir abidənin tikintisiylə bağlı artıq işlər başlanılmışdır. Və bu da bir daha onu göstərir ki, Azərbaycan xalqı hər zaman əziz şəhidlərimizin ehtiramla yad edəcəkdir. Bəli, 44 günlük vətən müharibəsindən sonra bölgəyə yeni reallıqlar gətirildi. Bu reallığı da yaradan Azərbaycan oldu, Müzəffər Ali Başkomandanımız və Rəşadətli ordumuz bir daha deyirəm ki, xalqımızın birliyi nəticəsində gəldi. Yeni reallıq isə torpaqlarımızın işğaldan azad olunması, bölgədə uzun müddətli sülhün əminamanlığın təmin olunması, yeni əməkdaşlıq platformalarının axtarışı və artıq həyata keçirilməsi istiqamətində atılmış addımlar və yeni reallığın bütün dünya tərəfindən artıq qəbul olunması. Çox təəssüf ki, bu reallığı yeganə ölkədir ki, yenə də Ermənistan hələ də qəbul etmək niyyətində deyil. Bölgədə sülhə, əminamanlığa, dəhlizlərin, kommunikasiyaların açılmasına, iqtisadi qarşılıqlı əməkdaşlığa qarşı çıxan yeganə ölkə hələ də çox təəssüf ki, Ermənistandır. Davam edərik, Səvid müəllim, sizinlə əlbəttə ki, o reallıqları da yenə də diqqətdən keçirmək çox zəruri olacaq proqramımızın gedişində. Amma Razi bəy, sizə belə bir sual vermək istəyirəm. Əslində, bu hissi məna daşıyan bir sualdır. Yəni, biz bu 44 gündə deyirik ki, dastan yaratdıq. Nə üçün bunu deyirik? Bax, ilk növbədə bu suala istərdim ki, cavab verəsiniz. O baxımdan ki, Azərbaycan əsgəri, yəni, dünyada nəyi dəyişdi, nəyi göstərə bildi dünyaya? Çünki mənfur düşmən 30 il ərzində ən müxtəlif formalarda qarayaxmalar, bizi əsgərin nöqtəyi nəzərdən yuxarıdan aşağı baxmalar ki, faktlar var idi ki, hörmətli həmkarınız nə dedi? Onların keçmiş müdafiə naziri, müharibənin getdiyi günlərdə qaçıb gizlənmiş olan şəxs nə demişdi? Yeni ərazilər sülh üçün, yəni şərti budur. Əslində, Ermənistan o vaxtki müdafiə nazirinin dediyi ilə dövlətin mövqeyidir. Buyurun, söz sizdədir. Əslində, elə bir məsələ ilə bağlı sual verdiniz ki, bu məsələdə bir çox meyarları, cəhətləri açıq demək lazımdır. Azərbaycanın öz içərisində xeyli insan artıq Qarabağın azad olunmasına inanmırdı. Düşünürdük ki, yəni bir çox hətta siyasi partiyalar, mənim yadımdadır hətta, mənim özüm də bir neçə dəfə bununla bağlı demişdim ki, görəsən Qarabağı biz azad edə bilərikmi? İnanımızı itirirdik. Və amma Azərbaycan ordusunun 44 gün ərzində 30 il işğalda qalan və bütün dünyanın müdafiə etdiyi, kömək etdiyi Ermənistanı cəmi 44 günə susturması və 4 Lüksemburq boyda ərazini işğaldan azad etməsi nəinki Azərbaycan insanlarının ürəyini riqqətə gətirdi, sevindirdi, dünyanı isə şok vəziyyətinə saldı. Çünki dünyada 30 il, 50 il, 10 il, 15 il, 20 il işğalda qalan əraziləri bu qədər çevikliklə, bu qədər hərbi taktika ilə və eyni zamanda hərb aləminə yenilik gətirməklə azad etmək mümkün olmamışdı. Əlavə olaraq qeyd edək ki, biz Azərbaycanın yaxın və uzaq keçmişinə baxsaq da, Azərbaycan hər zaman torpaq vermişdi, torpaq itirmişdi, Azərbaycan indi torpaq aldı, torpaq qazandı. Və ilk dəfə olaraq dünyanın müxtəlif yerlərində dronlar, dron kamikadzələr, uçan aparatlar istifadə olunmuşdu. Amma Azərbaycanda istifadə olunduğu effektivliyi heç bir ölkədə göstərməmişdi. Hətta bayraqdarlar
Türkiye'nin istehsal olan bayraklar Türkiye'nin özünde belə, Türkiye'nin özünün diğer ülkelerde istifadə ettiği tərzdə o effektivliyi vermemişti. Azərbaycan həmin o texnikanın, o puaların istifadəsinə yenilik gətirdi. Və bildiyiniz kimi Azərbaycan hətta indi hər zaman Rusiya bütün dünyanı S-300-dən S-400 hava hücumundan müdafiə qüvvələri ilə qorxudurdu. Və Ermənistan da fərq edirdi ki, onun S-300-ləri var və tam olaraq Qarabağın səması Azərbaycan aviasiyası üçün, Azərbaycan artilleriyası üçün bağlıdır. Nə baş verdi? Azərbaycan çox ucuz qiymətə o qabaqları biz görürdük ki, insanlar başımızın üzərində uçurdu, taxıl zəmilərinə, yaxud pambıq sahələrinə zəhər səpirdi ki, o demək zərər vericiləri məhv etsin. Azərbaycan məhz ilk dəfə bunu bir pua kimi istifadə edib, bir yem kimi onlara verdi və həmin S-300-ləri də o sıradan çıxardı. Ona görə də mən bir neçə ölkədə o xarici səfərlərdə olan zaman da həmişə bununla bağlı mənə müxtəlif o konferanslarda suallar qalxır və bununla bağlı suallar verilirdi. Təbii ki, biz bunu deyirik və hər zaman da məhz bu cür yeni hərbi çağırışlar, yeni hərbi effektiv istifadə, puaların istifadəsi ilə bağlı da bütün dünyanın hər arasında keçirilsin, bir konferans olsun, seminar olsun, mütləq şəkildə Azərbaycan da ora dəvət olunur. Bəh. Və bugün dünyanın müxtəlif ölkələrində də təbii ki, Azərbaycan əsgərinin və Azərbaycanın təbii ki, Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi altında bu baş verdi. Bu məsələlər öyrənilir, heç uzağa getməyək, hətta Rusiya-Ukrayna müharibəsində belə Azərbaycanın taktikası öyrənildi. İstifadə olundu və effektivliyi də oldu. Ona görə də mən hesab edirəm ki, məhz dünya bir daha Azərbaycanı başqa bir cəhətdən tanıdı. Aşağıladığı, hesablaşmadığı bir ölkənin nə qədər güclü bir ölkə olduğunu gördü və indi biz məhz bu hadisədən sonra Azərbaycanın dövlət adamlarının başqa ölkələrdə qəbul olunmasındakı fərqi də 100% dəyişikliklə görə bilərək. Hətta Azərbaycan prezidentinə olan münasibət tamam dəyişdi. Azərbaycana münasibət tamam dəyişdi və təbii ki, bu Azərbaycanın məhz o 44 gündə öz haqlı mübarizəsi uğrunda göstərdiyi performansdan irəli gəlir. Bəli. Razi bəy, Azərbaycan liderinə eyni zamanda bizim ölkəmizə pragmatik dünya hər zaman rəğbətlə yanaşıb. Çünki hər platformada, Rauf bəy, biz necə deyirlər, lazımı şəkildə mübarizəmizi aparmışdıq diplomatik istiqamətdə, hərbi hazırlıq nöqteyi nəzərindən. Yəni, bu barədə Rauf bəy nə deyə bilər? Ermənistandan sentyabrın 27-sinə qədər belə bir təhlükə gözlənilirdimi və Azərbaycan ordusunun yəni 2020-ci il sentyabrın 27-sində düşmənə verdiyi cavab və bu barədə sizin fikirləriniz 26-sı nədir? Gecədən başlayaraq ermənilər təhribat eləmişdi. 11 vətəndaşımız ölmüşdü. İkisi uşaq idi onlara. Bizim əks hücuma keçməmiz üçün bütün əsaslar var idi və əks hücumu vətən müharibəsi modelində proqramlaşdıran və Azərbaycanın öz ərazilərinin geri qaytarılmasını təmin edən Ali Baş Komandan idi. Qərar verildi. Bilirsinizmi, niyə qərar verildi? Hurray gedək deyə olmadı bu. Uzun illər çalışıldı. Həm beynəlxalq sferada əlaqələr toxundu, quruldu, sistemləşdirildi. Həm informativ planda əvvəllər bilirsiniz ki, biz az qala informasiya blokadasındaydıq. Çıxa bilmirdik ki, beynəlxalq informasiya məkanına, ingilis dilli məkana, rus dilli məkanda uduzurduq, çabalayıb qalırdıq. Bu illər ərzində onların hamısı dəyişdirildi. Ən əsas məqam içərdəki birliyiydi. Bilirsiniz, milli həmrəlik üstə gəl, siyasi həmrəlik olmasa, heç kim vətən müharibəsi modelində bir savaşa nail ola bilməz. Elan eləyər, qalar orada. Kimsə sağa çəkər, o birisi sola, kimsə əleyhinə gedər, çatlaq səslər çıxar. Bir çatlaq səs belə çıxmadı. Niyə? Çünki 3 il idi də bu istiqamətdə siyasi həmrəlik və illər uzunu milli həmrəlik. Xalq ordu, xalq Ali Baş Komandan birliyi modeli təmin olunmuşdu. Buna görə rahatlıqla arxa cəhbiyə, xalqa, onun ruhuna, siyasi partiyalara, hər kəsə arxayın olaraq döyüşə getmək olardı və ən əsası da müttəfiqlər sırası yaranmışdı. İstər Avropadan, istər Anglosak düşərgəsindən,
istər Türk dünyasından və istər Pentagondan, başqa yerlərdən bizim həmin ərəfədə apardığımız siyasət, o da dünya hərb siyasət və diplomatiya tarixinə düşməlidir. Yalnız dron müharibəsi yox ki, o müharibəyə gətirən sistemli dövlət fəaliyyəti 1994-cü ildən başlayaraq, biz 44 günə qələbə çaldıq, amma 28-27 il o qələbəyə doğru irəlilədik, getdik, bir neçə dəfə yoxladıq Azərbaycan dövləti olaraq şansımızı. 16-cı ildə aprel döyüşlərində biz bunu yoxladıq, bu imkanları, bu şansları, məlum o Tanayan səddi də o zaman ondan sonra yaradıldı. Ermənilər bizim gücümüzü gördülər, başa düşdülər, hazırlıq gördülər. Toğuz döyüşləri onlara əslində dərs olmalıydı. Tam tərsinə yeni, siz deyən kimi yeni ərazilər istiqamətində müharibəyə başladılar və onlara cavab verilməsəydi, bizim axın xəttlərimizə, bizim dəhlizimizə Toğuzdan keçən böyük mega projelərin axın xəttlərinə, dəmir yol xəttinə təhdid var idi, təhlükə var idi. Toğuz əməliyyatının əsas anlamı da əslində ondan ibarət idi. Bir cümlə ilə bitirirəm, tamamlayıram. 27 sentyabr vətən müharibəsinin həm başlandığı gündür, həm də onların günüdür. O şəhidlərimizin, qazilərimizin, ordumuzun, müzəffər xalqımızın və müzəffər Ali Baş Komandanın günüdür. Bitirməyin, bir sual da verim. Amit bəy, təbii ki, sizə söz verəcəm. Həmin günü, yəni jurnalist olaraq aldığınız xəbər ki, oldu, Azərbaycan ordusu əks hücuma keçdi və ilk qələbə xəbərlərini necə qarşıladınız? Mən sizə deyim, səhərə yaxın biz məlumat aldıq. Artıq informasiya vasitəsinin təmsilçisi olduğumuz üçün dövlət qurumlarından da bizi aradılar. Toplantı elan etdilər ki, çünki dediyimiz kimi milli birlik və informasiya müharibəsində əl birliyi ilə çalışmamız ehtiyacı var idi. Açığı mən gözləyirim. İki gün əvvəl Space telekanalında mən vətən müharibəsi modeli ilə yaxın zamanlarda inşallah müharibəyə başlayarıq və Azərbaycan Xalq Cəbhəsinin üzvləri də, müsavat üzvləri də, bütün müxalifət də Ali Baş Komandanın əsgərləri olacaqlar deyə bir açıqlama vermişdim. O YouTube-un həmin parçasını mən ötən ildə paylaşmışdım. Gözləyirdik. Amma sizə etiraf edeyim ki, biz Razı bəyə bir apanentlik eləyim. Biz inamı, ümidi itirməmişdik. Azərbaycan xalqı olaraq heç zaman təslimiyyəti qəbul etmədik. Ermənilər təslimiyyəti qəbul etdilər. Biz 30 il dirəndik. Qarabağ bizimdir, bizim olacaq dedik. Biz təslimiyyəti bir an olsa belə qəbul etmədik, amma bunun belə sürətlə, belə yüksək səviyyədə, ordumuzun qüdrətinin bu dərəcədə təcəlli etməsi şərti ilə və dronların müşayiəti ilə 4-cü nəsil müharibə silahları ilə bunun 5-ci nəsil getməsini biz doğrudan gerçəkdən bu dərəcədə də gözləmirdik. Bilirsiniz, mən sizə bir şey deyim. Düz 31 il idi ki, mən məqlubiyyətin xronikasını, reportajlarını yazırdım. 31 il və birdən-birə biz qələbə xəbərlərini yazmağa başladıq. İlahi, nə gözəl bir şeymiş bu. Necə gözəl başlıqlar qoyurduq. Yox, onu yox, belə qoyaq. Yox, onu yox, bu materialı verək. Video reportajlar və ilk dəfə idi ki, Azərbaycan praktikasında Müdafiə Nazirliyi təşkil etmişdi. Azərbaycan Prezident Administrasiyası təşkil etmişdi. Meriya mənsubları cəhvə xəttində idi. Bugünə qədər sərhət olan, səngər olan Horadiz düzündə bizim əməkdaşlar, jurnalistlər artıq yerləşməyə başlamışdılar. Və o ordunun arxasınca bizim əməkdaşlarla gedirdilər və bu, bilirsiniz, bir jurnalist üçün bundan üst bir şey yoxdur və hər zaman Allaha dua edirəm ki, yaxşı ki, 31 ilin içərisində ölmədik, son 2 ildə biz qələbə xəbərlərini də, reportajlarını da yazmağı bacardıq. Biz də təbii ki, jurnalist olaraq efirə hazırlaşırdıq filan həmin günü gecə saatlarından və həmin saniyələrdə o qədər gözümdən yaş getmişdi ki, kompüteri görmürdüm. Bu da faktdır. Amid mənim, burada bizim sözsüz ki, liderimiz, Müzəffər Ali Başkomandanımız Prezident İlham Əliyev o 44 gün ərzində ordumuzun Ali Başkomandanı olmaqla bərabər həm də millətimizin və dövlətimizin lideri kimi də yüksək performans göstərdi, Rauf bəyin ifadəsi ilə desək, nə baxımdan, çünki əslində 7 dövən üstümüzə gəlirdi, Türkiyəli qardaşlarımızın təbirincə desək. Hər tərəfdən hücumlar, baxmayaraq ki, bir söz deyə bilmirdilər, nəyə görə, çünki haqlı tərəf, hüquq, beynəlxalq hüquq bizim tərəfimizdədir, amma yenə də ən müxtəlif vasitələr, misal üçün Fransa prezidentini nə ifadə səsləndirmişdi,
sizin haqqınız, yəni haqsız olaraq Qarabağın, Dağlıq Qarabağ hətta üzərinə getdiniz. Elə deyil mi? Bunlar faktlardır və digər. Bunun qarşısında dayanan bir lider və millət, bax, o dirayətli bizim tamaşaçılarımıza necə siz şərh elə bilərsiniz keçən bu iki il müddətindən sonra? Əslində 44 gün müharibə ərzində mən qeyd edim ki, ölkə başçısının siyasi hakimiyyətin yeni bir siması üzə çıxdı. Qeyd etmək lazımdır ki, bu Azərbaycan vətəndaşları üçün də yeni bir mərhələ oldu. Biz ölkə başçısının necə arqumentlərlə, necə faktlara əsaslanaraq 50-dən çox dünyanın aparıcı kütləvi informasiya vasitələrinə verdiyi cavabların şahidi olduq. Hamısı onun qarşısında təslim oldu. Həmin o epizodları biz yadımıza salanda necə də qürurlanırıq. Ölkə başçısı 44 günlük müharibə ərzində Azərbaycan xalqı, Azərbaycan ordusu və Azərbaycan hakimiyyətinin birliyinin simvoluna çevrildi. Bu sintez nəticəsində məhz Azərbaycan Qafqazda faşist ideologiyalı bir dövlətə qalib gəldi. Azərbaycan dünyaya sübut elədi ki, ölkə başçısı Ali Başkomandan başda olmaqla Azərbaycan 21-ci əsrdə hibrid müharibə aparmaq qabiliyyətinə malik olan bir dövlətdir. Bilirsiniz ki, müharibə başlamamışdan qabaq 30 il biz gözlədik, 30 il biz səbr elədik. Ölkə başçısı bütün platformalarda, bütün beynəlxalq təşkilatlarda danışıqlara dəvət elədi. Ermənistanı güzəşlərə getməyə dəvət elədi. Lakin nəticədə 2020-ci ildə biz bunun əksin gördük. Məndən qabaq da burada vurgulandı ki, erməni hakimiyyəti, Ermənistan hakimiyyəti Azərbaycana qarşı yeni təxribətə başladı. Məhz həmin təxribata başlanan gündən, bitən günə qədər Azərbaycan prezidenti Azərbaycan xalqının yanında oldu. Yadınıza salın həmin günləri bütün ölkə əhalisi, vətəndaşlar Azərbaycan xalqı, Azərbaycan prezidentinin yeni tweetini gözləyirdi, yeni çıxışları gözləyirdi. Yadımıza salaq 8 noyabr Şuşanın elan əldə olunması haqqında ölkə başçısının çıxışı nə qədər qürur verici anlar idi, necə də fəxarətli hiss idi qalib ölkənin vətəndaşı olmaq. Bax, bu hissləri qaytardı ölkə başçısı bizə. Bəyək siz dediyiniz o çıxışınızdakı məqama qayıtmaq istəyirəm. 44 günü dastana çevirən məhz bu məqamları idi. Ölkə başçısı cənab İlham Əliyevin, Azərbaycan xalqının, Azərbaycan əskərin birliyindən ibarət olan qüvvə Azərbaycanda bu dastanın yazılmasının əsas səbəbkarı oldu. Elədir. Mən indi Türkiyəyə bağlanmağı təklif edərdim. Hörmətli Yücel Karauz, paşamız, generalımız bizimlə bağlantıdadır. Paşam, 7 dövən üzərimizə gəlirdi o günlərdə. Amma gözümüz, canımız, ürəyimiz nərdə idi o günlərdə? Təbii ki, Ankarada, İstanbulda, tüm Türkiyədə 780 min kilometr, kvadrat kilometr olan 83 milyonluq özbəöz can qardaşlarımızda idi. O günləri siz nasıl xatırlayırsınız? Özəlliklə də Türkiyə dövlət rəsmilərinin, Sayın Erdoğanın, Dışişləri Bakanı Çavuşoğlunun ki, açıqlamalarında var idi, nə bildirirdilər? Azərbaycan bizim üçün qırmızı çizgidir, kimsə bu çizgini keçəməz. Əcdadımızın yaptığı kimi əsla geri durmayacaq Azərbaycan məsələsindən deyirdi Türkiyə rəhbərliyi. Bax, bütün bu konuları bizim üçün nasıl yorumlardınız? Buyurun, paşamızdadır söz. Öncelikle bayraqları bayraq yapan, üstündeki kandır, toprak eğer uğrunda ölen varsa vatandır diyor şair. Azerbaycan topraklarını vatan yapan tüm şehitlerimizi rahmet, minnet ve şükranla anarak sözlerime başlamak isterim. Birinci olarak. İkinci olarak, bu zafer sadece tekçe Azerbaycan'ın bir zaferi değil. Bu zafer aynı zamanda Türkiye'nin zaferi, aynı zamanda Türk dünyasının zaferi ve Türk tarihi açısından da, tekçe Azerbaycan tarihi açısından değil, bir Çanakkale gibi, bir Kurtuluş Savaşı gibi, biz bu yıl kurtuluşumuzun 100. yılını kutluyoruz, onun gibi tarihte nesiller nesile devam edecek bir zafer. Bunu vurgulamamız gerekiyor. Bu zaferi elde ederken tabii ki Azerbaycan'ın yanında olmak Türkiye'nin boynunun borcuydu. Boynumuzun borcuydu. Çünkü biz umummilli liderin dediği şekilde aslında geçmişte tarihten bugüne, bugünden de ezele giden aynı soydan, aynı kökten, aynı tarihten beslenen bir milletin evlatları olarak tabii ki Türkiye Azerbaycan'ın yanında olması gerekiyor. Türkiye 83 milyon Anadolu insanının duasıyla, ruhuyla yanındaydı. Türkiye siyasi liderliğiyle yanındaydı. Türkiye Cumhuriyeti Devleti dedi ki maddi ve manevi neyimiz varsa Azerbaycan'ın kulluğundadır, emrindedir. Tabii ki de öyle olmalıydı. Türkiye savunma sanayisiyle Azerbaycan'ın yanındaydı. Ve bu zaferi biraz sonra askeri açıdan da bir değerlendirmek isterim. Azerbaycan aslında bu zaferi kendi milli güç unsurlarıyla, bu milli güç unsurlarıyla kazandı.
Ama ihtiyaç olsaydı Şuşa beyannamesiyle ruh bulan şekliyle de ondan sonra Türkiye Cumhuriyeti'nin silahlı kuvvetleri de Azerbaycan'ın emrindeyiz. Bunu vurgulamak isterim. Milli güç unsurları derken biraz önce kıymetli konaklar ifade ettiler. Birinci öncelikle yüksek siyasi liderlik. Sayın Cumhurbaşkanı ve Ali Başkomutan'ın biraz önce şerhçimiz de ifade etti. Aslında o görünen yüzünün içerisinde ruhundan bir demir yumruk kalktı ve Ermenistan'ın ve onu destekleyen kuvvelerin tepesine indi. Birinci amil yüksek siyasi liderlik Sayın Cumhurbaşkanı'nın gösterdi. İkincisi halkın büyük milli ve manevi kalkışması. Bugün Rusya-Ukrayna savaşında bir seferberlik ilanından sonra ülkelerini terk etmeyi düşünen insanlara bakıp bir de vatan için, bayrak için, milli ve manevi değerler için milyonlarca Azerbaycan halkının sokağa düşmesini düşündüğünüz zaman bu kalkan yükselen milli manevi güç. Üçüncüsü ise yükselen bir muzaffer Azerbaycan ordusu. 1992'de sıfır derecesindeki bir ordu bugün dünyanın ülkeleri arasında 50. 40. sıralara gelmiş bir güçlü bir ordu. Dolayısıyla Cenab-ı Prezident Ali Başkomutan'ın ordu kuruculuğuna verdiği kıymet, April muharebelerinde bunun sonuçlarının yavaş yavaş hissedilmeye ve görülmeye başlaması ve bu büyük vatan muharebesiyle beraber Kafkasların en güçlü ve bölgesel gücü olan bir devletin ortaya çıkması. Hocam Müzaffer Ali Başkomutanımızdan konuştunuz. Yani onun dirayeti, kararlılığı hakkında fikirler seslendirdiniz. Hem de çok büyük tecrübesi olan bir generalsınız. Eyni zamanda yani yılların tecrübesinizsiniz. Bu noktayı nezerden sormak istiyorum. Hocam yani bu türlü savaşlarda Cumhurbaşkanımız Sayın İlham Əliyevin sergilediği performans ki var idi. Bak onu görebilir miyiz? Ve ümumiyyətlə bu konuda Sayın İlham Əliyevin o 7 düvənə karşı verdiği diplomatik savaşı nasıl yorumlarsınız bizim için? Çünkü yani her tarafta Azerbaycan ordusunun zaferi hakkında danışılanda məhz bu faktör da öne seçilir. Uluslararası yani necə deyirlər, araştırma mərkəzlərinin stratejik araştırmalarda dəfələrlə bu raporlarda bu öz təsdiqini tapıb. Bax, buyurun sözü sizə verirəm. Bu konuda bizim seyircilərimizi nasıl bilgiləndirə bilirsiniz? Buyurun. Elnar Bey, hayatta en zor şey ordu kuruculuğu ve ordu kuruculuğuna rehberlik etmektir. Yani en modern muasır sistemleriniz de olabilir, her bir tür teknikanız olabilir ama ona iyi bir liderlik yapılmadığı takdirde, bunun vatan sevgisiyle, milli şuurla birleşmediği takdirde zaferin elde edilmesi mümkün değil. Şimdi konu dağılmasın diye örnek vermek istemiyorum ama ülkelerde, dünyada 196 tane ülke var. Bunların anayasalarında sembolik olarak diyor ki Cumhurbaşkanı aynı zamanda başkomutandır. Ama bu büyük vatan muharebesi esnasında Sayın Cumhurbaşkanımız Ali Başkomutan İlham Aliyev'in sergilemiş olduğu performans bir siyasi liderlikten başka bir harbi komutan gibi, Ali Başkomutan gibi hem muharebe alanında, harekat alanındaki harekatı sevk idare etti. Ne zaman ki o harbi paltarı giydi, baş karargaha gitti, briefingler aldı. Ne zaman ki halka sesleniş eyledi, muharebenin gidişatına bu 44 günlük süre zarfında askeri olarak ondan sonra çok büyük etkileri oldu. Birinci konu. Çünkü demin de söyledim, dünyada bunu başarabilen çok nadir siyasi liderler var. Bunlardan biri de Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan'dı. İlham Bey'in Sayın Cumhurbaşkanımızın bu askeri harekat süresince göstermiş olduğu bu yüksek dirayet, aynı zamanda diplomasi dirayeti, aynı zamanda enformasyon dirayeti. Dünyada bu 44 günlük süre zarfında bu kadar çok kamuoyunun bilgilendirildiği şeffaf bir şekilde ve askeri harekatı hem harekat yapanları moral ve cesaretle yüklemek, hem halkın seciyesini yükseltmek, hem de dünyayı Azerbaycan halk sesini yaklaşık 50'ye yakın ülkenin televizyonlarına demeç vererek çattırmak
ancak yüksek bir siyasi liderlik olabilir. Dolayısıyla demin saymış olduğum bu üç tane temel zaferi getiren şeylerden en büyük pay, ondan sonra Sayın Cumhurbaşkanımızın o havaya kalkan demir yumruğu, evet, ve bunun Ermenilerin tepesine inmesi. Evet, teşekkür ederim paşam. Size başarılar dilerim. Hürmetli generalımız Yücel Karavuz Ankara'mızdan konağımız oldu. Teşekkürler Can Türkiye'mize de. Selamlar olsun. Hürmetli generalımız danıştığı çıkışında, yani prezidentimizin bu müharibənin kazanılmasında, qələbə kazanmamızda ki rolü haqqında danışdı. Amma bu müharibədən sonra yenə də gündəmi müəyyənləşdirən bizim liderimizdir. Onun təklifləridir. Ermənistana o cümlədən verilən təkliflər məsələsidir ki, Qafqazlara sülh gətirə bilər. Elə bugün Vyacheslav Volodinla Rusiya Dövlət Dumasının rəhbəri ilə görüşündə də müzəffər liderimiz bax bu məsələlərə də toxunub ki, 30 ildən sonra belə bir şərait yaranıb ki, bölgədə sülh sabitliyi olsun. Bu baxımdan düşünürəm ki, prezidentimizin zamanında səsləndirdiyi bu məsələ ilə əlaqədar fikirlərdən bir iqtibasa baxsa tam mənası ilə yerinə düşəcək. Buyurun. Bizim təqdim etdiyimiz 5 prinsip beynəlxalq hüquq normalarını, yaxşı beynəlxalq davranışı əks etdirir. Necə deyərlər, biz burada velosiped ixtira etmirik. Bütün bu prinsiplər istənilən ölkələr arasında dövlətlər arası münasibətlərin təməl prinsipləridir. Qarşılıqlı olaraq ərazi bütövlüyünün və beynəlxalq sərhədlərin toxunulmazlığının tanınması, daha sonra sərhədlərin delimitasiyası. Hesab edirəm ki, bunun əsasında Qafqaza sülh gələcəkdir. Biz bunu istəyirik. Biz 3 Cənubi Qafqaz ölkəsi arasında Cənubi Qafqazda fəal əməkdaşlıq üçün potensialın olduğunu görürük. Və hesab edirəm ki, bu nəinki bu ölkələr üçün, daha geniş region üçün önəmli olacaq. Əlbəttə ki, bütün bu məsələləri çox ehtiyatla və vaxtında həll etmək lazımdır. Cavid müəllim, çox önəmli məqamlara toxundu bizim liderimiz. Hər zamanda bu fikirləri səsləndirir ki, yəni bölgə artıq, necə deyərlər, savaşlardan, qandan qadadan boğaza yığılıb. Yəni bölgəyə sabitlik, sürh gəl, inkişaf tərəqqi gəlsin. Biz bu təşəbbüslərlə çıxış edirik. Bu barədə ən son yenə dövlətimizin mövqeyini hörmətli Xarici İşlər Nazirimiz Ceyhun Bayramov da BMT tribunasından səsləndirdi. O fikirlərdə əlbəttə ki, bizim həyata keçirdiyimiz necə deyərlər, bərpa prosesləri, məcburi köçkünlərin vətənlərinə qayıtmaları üçün görülən işlər və s. çox mühüm məqamlar var idi. Onlardan da biri nə idi? Ermənistanın bütün bu məsələlərdə yenə də qeyri-konstruktiv mövqeyi sərgiləməsi idi. Bax, faktlardan biri nədir? Bugün yenə Paşinyanın Parisə səfəri başlayıb və dərhal da Ermənistanın təhlükəsizlik katibinin Birləşmiş Ştatlara səfəri olub. Bu səfərləri siz necə yorumlayarsınız? Bölgəsəl sülhə sizcə qatqısı olacaqmı bütün bu səfərlərin? Yoxsa Madam Pelosi'nin İravanda verdiyi o açıqlamalar ki, var idi ki, onlara açıqlama demək mümkündürsə əslində ittihamlar idi, hətta təhqir elementləri və s. var idi dövlətlərimizə qarşı, Türkiyəmizə, Azərbaycanımıza qarşı. Bax, bütün bu məsələləri hörmətli bizim Cavid müəllimimiz, bu prizmadan, bu pəncərədən baxanda necə görülür? Azərbaycanın etdikləri və Ermənistanın etdikləri? Əlbəttə, mən xüsusi qeyd etmək istəyirəm ki, elə vətən müharibəsindən əvvəl də Azərbaycanın dövlət mövqeyi, Azərbaycan xalqının mövqeyi ondan ibarət olub ki, biz bölgədə sülh əmramanlıq istəyirik və o vaxtı yaranmış o münaqişənin yalnız danışıqlar yoluyla, sülh yolunla həllinin tərəfdarıyıq və bunun üçün də artıq Rauf müəllim də qeyd elədi, biz ümumilikdə bu münaqişənin hüquqi bazasının yaradılmasından bağlı mühüm addımlar attıq. Təkcə BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsi ilə kifayətlənmədik. Biz eyni zamanda bütün beynəlxalq təşkilatlarda artıq bu ərazilərin, hansılar ki Ermənistan tərəfindən işğala məruz qalmışdı, Azərbaycanın tarixi və əzəli torpaqları olduğunun bütün platformalarda artıq bütün dünya ictimaiyyətinə çatdırmağa bacardıq. Eyni zamanda Azərbaycan prezidenti heç vaxt onu da istisna etmirdi ki, əgər danışıqlar yoluyla Ermənistan bu münaqişənin həllindən razı olmayacaqsa, hərb yoluyla bu münaqişənin həlli istisna deyil. Və Azərbaycan prezidenti o cümlədən bütün dünya Azərbaycanlıları
Hər biri və hər saniyə, hər dəqiqə inanırdı ki, Azərbaycan öz ərazilərini işğaldan azad edəcək. Bunu gecə gündüz hər bir kəs buna hazır idi və 44 günlük vətən müharibəsi də bunun bir sübutu idi ki, təkcə bütün dövlət orqanları deyil, bütün media orqanları deyil, bütövlükdə dünya azərbaycanlıları artıq vahid bir sistem kimi Müzəffər Ali Başkomandanımızın rəhbəri ilə fəaliyyət göstərdi. 44 günlük vətən müharibəsində Azərbaycan tarixi ədaləti bərpa etdi. Bugün torpaqlarımız işğaldan azad olunub və Azərbaycan qalib tərəf olaraq, güclü tərəf olaraq, yeni reallıqlar gətirən bir ölkə olaraq və bütün dünyanın əksər ölkələri, beynəlxalq təşkilatlar tanıdığı kimi Azərbaycan öz ərazisini işğaldan azad edibdir və bölgədə yenə də güclü tərəf kimi sülh, əmin-amanlıq bərpa olunması üçün yeni təşəbbüslərdən çıxıb gedir. Hətta vətən müharibəsi bitəndən sonra biz gördük ki, Azərbaycan prezidenti Ermənistana sülh müqaviləsinin imzalanmasını təklif etdi. Cənab Prezident bugünkü görüşdə də artıq səsləndi. Sərhədlərin delimitasiyası, sülh müqaviləsinin imzalanması, kommunikasiyaların açılması, Ermənistan-Azərbaycan arasında diplomatik münasibətlərin qurulması. Amma Ermənistan biz 2 ilə yaxın müddətdə həyata keçirdiklərini bir daha nəzərdən keçirsək, görərik ki, Ermənistan sülhə hazır deyil. Paris və Vaşinqtona bu səfərlər də onun bir tərkib hissəsidir. Baxın, elə Nikol Paşinyanın sonuncu BMT-dəki çıxışı birbaşa əsassız Azərbaycana qarşı ittihamlar səsləndirməklə və düşünürəm ki, Ermənistana bəlkə də o platformada verilən son şanslardan biri idi ki, artıq Nikol Paşinyan o platformadan düzgün istifadə etsin və Ermənistanın bugünkü rəzil vəziyyətdən çıxartmaq yollarından biri də orada idi ki, bəli, Azərbaycanla sülh müqaviləsini imzalamaq istəyirik. Biz artıq bugünə kimi bu 2 il ərzində də yeni səhvlər eləmişik. Baxın, Ceyhun Bayramov, Azərbaycan Xarici İşlər Nazirinin çıxışında da qeyd olundu ki, düşünürük ki, Ermənistanın bugünkü siyasi hərbi rəhbərliyi artıq bundan əvvəlki öz sələfləri, bıraxdığı səhvləri bıraxmayacaq və konstruktiv bir mövqe ortalığa qoyacaqlar. Amma son təxribatlar, istər avqustun əvvəlində baş verən təxribatlar, istər 12-13-nə keçən gecə həyata keçirilən təxribatlar, istər ondan sonra Pelosinin Ermənistana gəlməsi və Azərbaycana əsassız ittihamlar və bəyanatlar səsləndirilməsi, istərsə də BMT-də Nikol Paşinyanın dezinformasiyalar verərək Azərbaycana qarşı növbəti təxribat xarakteri çıxış etmələri. Bütün bunlar hamısı, o cümlədən ABŞ və Fransaya səfərlər, bütün bunlar onu göstərir ki, Ermənistan sülh istəmir, Ermənistan sülhə qarşıdır və Ermənistan növbəti təxribatlara hazırlaşır. Bəli. Niyə, Razi bəy, Ermənistan növbəti təxribatlara hazırlaşır? Sualını vermək istəyirəm sizə ki, halbuki ortalıqda geniş bir sahə var, alan var əməkdaşlıq üçün, perspektivlər üçün, necə deyirlər, qazan-qazan prinsipinin işləməsi üçün. Niyə Ermənistan bu cür edir? Siz Paşinyanın bu son səfərini Parisə, eyni zamanda təhlükəsizlik katibinin Vaşinqtona səfərini, sizcə bunlar sülh prosesinə töhfə verə bilərmi? Digər bir sual da, sizə görə Ermənistanı bu cür revanşist meyillərə həvəsləndirən elə xarici ayağı deyilmi? Məsələnin, misal üçün, açıq deyə bilərlər ki, sülh danışıqlardan başqa, sülhdən başqa Azərbaycanla başqa yolunuz yoxdur, bu mütləq olmalıdır. Niyə bunu demirlər xaricilər? Buyurun, söz sizədir. Bir mənalı olaraq Ermənistan sülh istəmir. Bir mənalı olaraq Azərbaycan xalqı da bilir və Ermənistanın əməkdaşlıq etdiyi, dostluq etdiyi və dəstəyini aldığı ölkələr də bilir ki, Ermənistan Qarabağda status istəyir. Ermənistan Azərbaycan ərazisində ikinci erməni dövləti yaratmaq istəyir. Və biz artıq get-gedə şahidi oluruq ki, ermənilər hələ də Böyük Ermənistan və hələ 30 il bundan qabaq torpaqlarımızı işğal edən zaman olan iddialarından bir addım da olsun geri çəkilmək istəmirlər. Və bu nəyə görə çəkilmək istəmir? Əslində, Ermənistan acınacaqlı şəkildə məqlubiyyətə uğrayandan və kapitulyasiya aktını imzalayandan sonra Paşinyanda bir yumşaqlıq əmələ gəlmişdi. Ermənilər artıq müharibə istəmirik, qırıldıq, batdıq, yəni artıq biz məqlub olan bir ölkəyik və Azərbaycanın şərtlərini qəbul etməliyik. Azərbaycan isə Ermənistana nə şərt qəbul edir? Azərbaycan sadəcə olaraq öz ərazisinin bütövlüyünü istəyir və ikinci erməni dövlətinin yaradılmasını istəmir. Yəni, Azərbaycan haqlı və beynəlxalq hüquq normalarına görə də bütün dünya da Azərbaycanın yanındadır. Azərbaycan ərazi bütövlüyünü dəstəkləyir. Amma
ermənilərin məhz indiki ritorika ilə danışmasının səbəbi məhz ermənilərin ayaqlarının altına daş qoyan dövlətlərdir. Bu bir mənalıdır, çünki əgər bugün Ermənistanın ərazisinə, İrəvana gəlib Pelosi orada haqsızlığa uğramış ermənilərdən danışırsa, Azərbaycanı, Türkiyəni günahlandırırsa və bir yandan da bilirsə ki, hətta Amerika Birləşmiş Ştatları da Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Digər bir tərəfdən bilir ki, Amerika Birləşmiş Ştatları bütün silahlı gücləri ilə, bütün resursları ilə Ukraynanın yanındadır ki, Ukraynanın ərazi bütövlüyünü qorusun. Belə bir halda ermənilərin xoşuna gəlmək üçün gələcək seçkilərdə, yaxın zamanlarda keçiriləcək aralıq seçkilərdə erməni milyarderlərindən, diasporasından pul almaq üçün öz, deyək ki, rəhbərlik etdiyi qurumun, rəhbərlik etdiyi partiyanın, eyni zamanda özünün və ətrafının seçki kampaniyasına pul toplamaq üçün bu addımları atır. Amma bu addımları atır. Amma bir mənalı biz deyə bilərək ki, bugün Pelosi'nin Amerika Birləşmiş Ştatlarının xarici siyasətinə təsir etmək imkanları zəifdir. Bugün Amerika Birləşmiş Ştatlarında qərarı Amerika Birləşmiş Ştatlarının prezidenti və dövlət katibi verir. Və bunlar müzakirə olunur. Və Ermənistan da çox gözəl bilir ki, Pelosi'nin dediyi sadəcə olaraq, belə deyə də, bilifdir. Ona görə də, amma bütün bunlara baxmayaraq, Ermənistan ruhlanır. ABŞ rəhbərliyindən də verilən açıqlamalarda bəli, bu, çox mənfi çalarlar mənfi var çalarlar və erməniləri ürəkləndirən məqamlar da çoxdur. Dövlət katibinin də dediklərində xeyli sual doğuracaq məqamlar var. İndi götürək Fransanı. Fransada bir mənalı olaraq Ermənistanın haqsız işini müdafiə edir, Azərbaycanın üzərinə gəlir. Amma məsələ burasındadır ki, bugün onlar özləri də bilir ki, Azərbaycan haqlı tərəfdir. Bugün onlar çox gözəl bilir ki, çünki biz bunu Cənab Prezidentin onlarla keçirilən görüşlərində görmüşük ki, Azərbaycan tərəfi və Azərbaycan Prezidenti sülh gündəminin inkişafında çox maraqlıdır və səmimidir. Tam olaraq səmimidir. Və Azərbaycanın 5 şərtini dediyi tezislərdə Ermənistan tərəfi qəbul edib. Ona görə də bütün dünya nə düşünür, düşünsün, Azərbaycan haqlı olduğuna görə də nəinki bir addım geri çəkilmək niyyəti yoxdur və istədiyini yenə də hərb yolu ilə əldə edə bilər. Və məsələn, bugün indi baxaq, məsələn, Ermənistan tərəfi dəhliz deyəndə deyir ki, üç tərəfli sənəddə ancaq Laçın dəhlizindən söhbət gedir. O qədər söhbət bir yerdə dəhliz sözü işləndir, amma ümumilikdə isə Naxçıvana veriləcək quru yolu ilə həmin Azərbaycanın ərazisində Qarabağlı Ermənistanın quru yolu da eyni statusa malikdir və Cənab Prezident tərəfindən bu dəfələrlə səsləndirilib. Əgər Ermənistan bunu etməyəcəksə, Azərbaycan yenə də mən düşünürəm ki, o hüququ özündə saxlayır ki, onu hərb yolu ilə yenə də Naxçıvana quru sərhədini təmin etmiş olsun. Bu baxımdan biz haqlı olduğumuza görə, gücümüzü sübut etdiyimizə görə, artıq bugün xalq və dövlətin bu məsələlərdə birliyi olduğuna görə, mən hesab edirəm ki, sonunda da biz istədiyimizə nail ola biləcəyik, amma Ermənistan isə bunu etmirsə, hər zaman itirən olacaq, onsuz da orada 1 milyondan biraz artıq insanları qalıb və hamısı da çıxıb gedir. Kim qalacaq, kim döyüşmək istəyir və bugün də mən hesab edirəm ki, Ermənistan bir mənalı olaraq, dünya ictimaiyyəti tərəfindən də gözüm çıxdıya salınmalıdır. Salınmayacaq, biz salacaq. Bəli. Rauf bəy, siz nə əlavə edə bilərsiniz? 2 dəqiqəmiz var. Mən heç təəccüblənmirəm, çünki 1992-ci ilin... Bizim dünyaya verdiyimiz töhfələrdən biri öz qazımızın Avropaya təhlükəsizliyində iştirakı. Siz mənə bu sualla bağlı deyilsiniz, yoxsa yeni sual deyilsiniz? Yox, töhfələrimizi deyirəm, eyni zamanda bu sualla. Eyni zamanda İsrail-Türkiyə deməli, yaxınlaşması da var. Misir, İsrail, Livandan çıxan qazın da Avropaya çatdırılması TANAP projesi. Bax, buyurun. Bu sizin son sualınız, Razi Bey'e verdiyiniz sualın əslində gələcək kateqoriyasında açmasıdır. Biz 32 ildir, 32 ildir, 92-ci ilin 24 martında yaranıb ATƏM adıyla Paris-Washington düeti Qarabağ məsələsi ilə bağlı necə idisə o cürdür. Davam edir. Təəccüblü bir şey yoxdur. Haqsızlığın yanındadırlar, ədalətin yanında deyirlər. Çox təəssüf ki, biz o paytaxtlara zaman-zaman Azərbaycan əhalisinin müəyyən bir hissəsi demokratik paytaxtlar kimi, haqqın, ədalətin mərkəzi kimi baxıblar və təəssüf ki, elə deyil. Çox təəssüf ki, və bütün bunlara baxmayaraq dediniz ya, artıq qaz
təyinatı və qaz tələbatı istiqamətində müəyyən düzlənmələr var və Azərbaycanın da əhəmiyyəti həm Paris üçün, həm Avropanın digər paytaxtları üçün, həm region üçün, həm də bu amilə görə çox önəmlidir. Onun üçün bölgədə sabitlik lazımdır. Onun üçün Azərbaycanın sülh gündəminin həyata keçməsi lazımdır. Əks halda Avropaya buradan bu istiqamətdən də qaz verilməsi təhdid və təhlükə altında olacaq. Biz əhəmiyyət Avropa özünün bu qışı və gələcək qışları üçün Azərbaycanın yanında olmağı bacarsın. Təəssüf, vaxtımız az. Amid müəllim, sizə də 30 saniyəmiz var. Azərbaycan bölgədə özünün güc mərkəzi olduğunu bir daha sübut etdi və bir daha bəyan etdi, öz hərəkətlərindən bildirdi ki, əgər bölgədə ədalətli müharibə aparmaq hüququ varsa, o Azərbaycana məxsusdur. Bəli, təşəkkür etmək istəyirəm. Amid Əliyev, politoloq, Cavid Osmanov, Razi Nurullayev, Azərbaycan parlamentinin deputatları və Rauf Arifoğlu, Yeni Müsabat Media Qrupunun rəhbəri bugün proqramımızın qonaqları oldular. Çox sağ olun iştirakınıza, maraqlı fikirlərinizə görə. Eyni zamanda Türkiyəmizdən də Yücəl Karavuza bir daha təşəkkürlər generalımıza. Bəli, bugünkü proqramımızın sonuna gəldik, əziz tamaşaçılar. Nədir yekun? Yekun hər zamanki kimi ondan ibarətdir ki, pragmatik olan tərəf Azərbaycandır. Biz müəyyənləşdiririk gündəmi, biz bu prosesləri, necə deyərlər, müsbət sonluğa çatdırma istiqamətində addımlar atırıq və bu addımları əslində hər biri görür. Bax, müzakirələrdə, necə deyərlər, bu barədə hörmətli qonaqlarımız danışdılar, görürlər. Lakin qiymətləndirmək istəmirlər. Nə üçün istəmirlər? Bax, bu sualı yenidən onlara biz dəfələrlə verə bilərik ki, nə üçün istəmirsiniz? Ki, biz Azərbaycan olaraq bölgədə sülhün sabitliyin əbədi olmasını təmin edək. Bax, bütün bu sualları əlbəttə dəfələrlə verilib, bundan sonra da nə qədər ki, bizə qarşı ədaləsizliklər davam edir, bu suallar səsləndiriləcək. Yekun isə ondan ibarətdir ki, bugün Azərbaycan əskəri, Müzəffər Ali Başkomandanımız Prezident İlham Əliyevin rəhbərliyi altında yaratdığı 44 gün ərzində həyata keçirdiyi o dastan ki var idi, yaratdığı o dastan ki var idi, bütün dünyada bu fakt kimi qəbul olunur. Nə qədər üstündən keçsə də yüzilliklər, minilliklər bu dəyişməz bir həqiqət olaraq qalacaq və Azərbaycan xalqının qəhrəmanlıq dastanı kimi hər zaman tarixlərdə xatırlanacaq. Beləliklə, əsas məsələnin sonuna gəldik. Qarşıda isə sizi xəbərlər proqramı gözləyir, izləməyi unutmayın. Sağ olun, gəlin görüşərək.